Biz 5 gün danışıq, maska baş prokurorluq. Baş prokurorluq ondan ötürü gəlmişik ki, şikayətimizi edək. Yəni ki, o məlum hadisədə 14-15 hadisələrində Qarabağ şüarı altında insanlar yürüyüş keçirirlər. Mənim oğlum da həmən yürüyüşdə iştirak edib. Və onunla bağlı da o insanları həddindən artıq çox, yəni ki, eşitdiyimizə görə, yəni məlumatda, mətbuatın verdiyi xəbərlərə görə onları həddindən artıq çox təhdid edirlər. Yəni ki, dəcə təhqirlərə, yəni başqa onun şikayətini etməyə gəlmişik. Nağıyev Ramid Zəkrullaoğlu. Mənim oğlumdur, yəni ki. Nə məlumat ala bilirsiniz haqqında? Heç bir məlumat almamışam. Bu vaxta qədər, yəni bir dəfə, yalan niyə danışım? Ayın 19-unda özü zəng elədi. Yəni də staşını lazım olan qədər danışdıq. Ancaq ondan sonra bir xəbər də yoxdur. Yəni ki, bir dəfə paltar aparmışıq, bir dəfə də yemək aparmışıq. Yemək, ərzaq formasında müəyyən bir şeylər aparmışıq. Vəsələ, heç bir məlumat verilmir. Heç bir məlumat. Tub zonada, 3 nömrəli tədrişxanada, hansı ki, xəstəxana adlanır da orada, yəni ki, sanit olur. Üç dənə maddədir də onda, xanım. Yəni ki, dövlət əmlakına zərər həmən koronavirusla bağlı maddədir. Bir də o birisi yadımda deyil. Yəni ki, vəziyyət necədir, səhəti ilə bağlı bir məlumat? Səhəti ilə bağlı heç bir məlumatım yoxdur, xanım. Yəni ki, sadəcə olaraq, yəni bəzi mətbuat orqanlarının məlumatına görə, yəni ki, həddindən artıq, yəni döyülür, təhqir olunur. İstəyirəm, belə də saxlayıram. 4 gün orada saxladıqdan sonra qeyri-qanunu. Bugünə kimi də heç bir məlumat yoxdur. Ay 21-i cinayət işi qaldırıb, 139.1 ilə pandemiya xəstəliyini yaymaq üçün onu aparıblar, tubzonda saxlayırlar. Bugünə kimi də heç bir məlumatımız yoxdur. Vəkillə görüşə icazə vermirlər. Ola bilər ki, bu 24 gün müddətində mənim övladım heç həyatda yoxdur, ölübdür. Onu kim buna qaranti verir? Ona görə də baş prokurora müraciət edir ki, həqiqətən imkanları varsa, övladımızla bizi zalaşdırsın, evimizə telefon zəngi atsın, heç olmasa sağ olduğu haqqında biz məlumat alaq. Çünki bizə bugünə kimi nə vəkillə, nə evlə, heç bir əlaqəmiz yoxdur. Övladın adı nədir? Övladımın adı İmanlı Məhəmməd Ramizoğlu. Ramiz. Valideyniniz? Bəli, Ramiz Əlioğlu. Ümumiyyətlə yəni əlaqə saxlaya bilmirsiniz. Heç bir əlaqə yoxdur. 24 gün müddətində heç bir. Ancaq ora gedirik, bildirirlər ki, burdadır. Heç olmasa deyirik ki, imkan verin ki, bir zəng eləsin ki, evə. Evə zəng eləməyə də heç bir şərait yoxdur. Vəkillə də görüşürük. Vəkil də heç bir məlumat verə bilmir. Vəkili də icazə vermirlər görüşməyə. Ona görə xahiş edirəm ki, İmkan olsa baş prokuror bizi qəbul eləsin. Görək övladımız sağdır yoxsa yox. Mən Süleymanov babanın anasıyam. Mənim oğlum Qarabağ yürüşündə aksiyalarda iştirak elədiyinə görə həbs olunub. İmeni yürüşlərdə iştirak elədiyinə görə, çünki onun orada heç bir günahı yoxdur. Ayın 20-sində oğlumu kobudcasını evdən çıxarıb həbs eliblər. Kobuda qatı cinayətkar kimi həbs olunub oğlum. Ondan sonra oğlumu 17 gün Kürdəxanlı həbsxanasında saxladılar. Onun oğlumun ürək getməsi var. Mən onu dəfələrlə demişəm hər yerdə ki, görün nə qədər məcbur qalıblar ki, oğlumu təcil yardımdan gətirdilər xəstəxanaya. Oğlum da dünən yosurağa gün təzdə istində aparan yerdə maşında oğlumun ürəyi gedib, oğlum oranın yeməyini yemir. Mən də elə maddi imkanım yoxdur ki, mən ona hər gün orada yemək yaparım, özdə yemək də buraxmırlar. Bundan əlavə, mən nəsimin məhkəməsi, mən 3 gün bütün polis bölmələrdən gəzdim. 60 yaşında qadınam mən, xəbər verişimdə ki, sənin uşağın tutulubdur. Nəyə görə tutulub? Cinayət başda sübut da var. Ondan sonra mənim əlimdə video var ki, o halbuki o orada aksiya vaxtı, o Milli Məclisə girəndə mənim oğlum orada olmayıbdır. Yəni çox-çox kənarda olubdur. Ondan sonra mən Nəsil Məhkəməsində onun gəlməyi haqqında məlumat oldu. Mən getdim, mən bütün gün dayandım orada, onlar boyunlarını almadı. Niyə ki, bu qatı cinayətkar deyil ki, siz bunu gizlədirsiniz cəmiyyətdən ya da ki, valideynlərindən. Mənim oğlumun vəziyyəti ağırdır, ürək getməsi var, həbsxana şəraitində yaşaya bilmir, yeməyi yemir. O da, əgər orada ölüm hadisəsi olsa, nə edəcəyik? Siz də mənim kimi valideynsiniz. Mən etirazımı bildirim, mənim oğlum azad eləyin. Baş prokurorluqdan tələbiniz nədir? Tələbimiz oğlumun azad olunmasıdır. Oğlumuzun adı nə idi? Süleymanov baba, Tahiroğlu. İstintaq idarəsini aparıblar, dedin? Sürəyə aparıblar, yolda da ürəyi tutub, təzədən heç nə danışa bilmir, halsız olub, təzədən qaytarıblar geri. Yenidən ifadə almaq üçün? İfadə almaq üçün, bəli. Bu barədə məlumatı kim verib sizə? Vəkili. Siz
sizden bir telefon alaqası var? Bir dəfə xəstəxanaya gələndə dedi ki, mənim, çünki ora yemək yaparmayın da, mən xəstəxanadayam, vəziyyətim də yaxşıdır. Vəziyyətim yaxşıdır, belə dedi. Dedilər təcrübəm, ancaq biz onun üzünü görməmişik də bilmək yani, daha doğrusu. Bakteri manı olsun, Nicat Abdullahzade olsun, bunların gülüsü ki orada olmayan insanlar da bunlara karşı cinayet işi kaldırırlar. Baş, bu işkence verilir günahsız insanlara. Bunu yani bu ülkede hak adalet yoktur. Aileler de gel uşaklarından ötürü. Mesela baba Süleyman'ın anası gelip, baba Süleyman'ın riski potansiyel klinika kaldırırlar. Vəziyyəti yaxşı deyil, ürək xəstəsidir. Özündən gedib, dünən də halı pis olub, ana ona görə gəlib, onun taliyindən narahatdır. Məlumat almağa. Məlumat almağa, bəli, uşaqların heç birinə məlumat yoxdur. İçəridə onların heç birinə məlumat yoxdur. Buraxılmasını istəyirəm, heç olmasa ev dustaqlığı olsun. Çünki xəstəxana şəraitində qala bilmir, yiyə bilmir. Bugün sabahda immunitetin kötəyi aşağı, orada vəziyyəti ağır olsa, onu kim baxacaq orada? Bu kadar insafsızlık olmasın. Yani bu xəstədir de bundan. Siz heç olmasa bırakın eve de. Yox, ben o desteğe gelmişim ben olarak yani. Yani olmaz bu kadar. Bak validen de gelin. Çünkü sadece biz vatandaş mevki olarak itirazımızı bildiriyoruz. Abi benim oğlum 24 gündür benim evladımdan hiçbir haber yok. Hala öldüsünden kaldısından da hiçbir haberimiz yoktu. Belki laf varıp öldürürler. Ne bilek. Ona göre de baş prokurordan xahişimiz odur ki, heç olmasa övladımız haqqında məlum. Çünki evdən gəlib aparıb 13-cü polis bölməsinin rəisi, onun sahə müvəkkili heç bir məlumat ala bilmir. Heç olmasa zəng eləsinlər, desinlər ki, baş prokurorluqda prokurorluqdur. Bir əlaqə yaratsınlar, tut zondadırsa, desinlər ki, bunun övladına icazə verin, 2 dəqiqə, 1 dəqiqə zəng eləsinlər, evdə xəbərimiz olacaq, həqiqətən bu sağdır. 24 gün müddətində heç bir məlumat ala bilmir. İmanlı Məhəmməd Ramizoğlu. Daha önce hastalığı var idi. Heç bir hastalığı olmuyordu. Eğer onda hastalığı olsaydı biz 8 nəfər ailəyle yoldaşı hamiladı, körpə uşağı vardı. O uşaqlar da bizim ailəmizdə hastalığı tuta bilərdi. Gəlib evi dezinfeksiya ilə bizi nəzarətə götürərdilər. Heç bir nəzarəti də götürmədən 4 gün qeyri qanunu saxladıqdan sonra bilmədilər nə etsinlər. Ona cinayət işi qaldırıb 139.1 ilə ki, həqiqət bu insan xəstədir, bilərəkdən xəstəlik yayıb. Bu kadar da adaletsiz olmuyor. Yani məlum məsələdir. Prezident özü dedi ki, bütün cəhbətçiləri hamısını yox eləmək lazım. Onlar bizim düşmənimizdir, 5-ci kolondur. Bu sözü prezidentdən eşitmək çox, yəni nə bilim, adama çox söylədi. Yəni bir abırçılıqdır. Prezident bizə düşməndir, cəhbətçilərə düşməndir. Niyə görə? Düzün danışırlar, haqqı danışırlar. Nə deyir ki, düşməndir? Düşmən qalıb bir yanda, bu ermənilər bir yanda qalıb, bunlar bizdən düşmənçilik. Cəhbətçiləri müharibə elan edir. Belə olmaz yəni. Bu cavan uşaqlar niyə görə saxlayırsa orada? Buraxın da. Nəyə bilər ki onlar? Düzün danışıblar, ona görə. Olmaz şəxsən, yəni. Şəxsən 14-cü görüşü gecəsi. Mən özüm də oradaydım. Yəni bir cəbhəçi o Milli Məclisin qapısına yaxın getmək imkanı da olmadı. Belə bir şey cəhd olmadı. Sadəcə biz də bir şəhidimizə görə əskərlərimizə ruh moral olsun deyə o biz o görüşə qatıldıq, dəstək üçün qatıldıq. Amma nə ilə qarşılaşdıq? Hansı ki həmin günü onunla bir gün qabaq Əli Kərimi dedi ki, mən dövlətinin arxasındayım, dövlətin gözü arxada qalmasın. Biz siyasi mübarizəmizi dayandırırıq. Gəlin dedi, Qarabağ məsələsini həll etmək üçün hər zaman yanındayıq deyə bu bildirdi. Buna baxmayaraq, bunun əks şeyini gördük biz, effektini gördük. Sabahsı günü başladı həbslər. Heç o gecəsi evdən çıxmayan insanları həbs elədilər. İndi də hal-hazırda içəridədilər, işgəncə verilir. Heç bir əlaqə yaradılmır. Şəxsən Fuad Qəhrəmanın taliyi ilə çox narahatdır. Fuad Qəhrəmanın hansı vəziyyətdədir bilmirik. Fuad Qəhrəmanın bu günləri sağdırmır. Nə vəziyyətdədir bilmirik. Yəni ona verilən işgəncələrin xəbəri çatır. Biz də bunu da insanlara, o olsun, Bahtiyar İmanov. Öylə bir ziyalı, savadlı gəncimiz, heç evindən çıxmayan insanı sən götür atdı. 3 dənə start yanan ona içində əsas bu gəncə. Altı il erməni işğalçılarına qarşı mübarizə aparmışam. Əgər Qarabağı sevmək, vətəni sevmək, erməniyə güllə atmaq cinayətdirsə, demək ən böyük cinayətkar Azərbaycanda mənəm. Çünki 6 il mən komandir batalyon olaraq bütün cəbhə böyük ölkələrdə bütün cəbhə böyük döyüşlərdə Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı elə bir tosk olmuyor ki, mən orada döyüşmüyüm. Bugün həbs olunacaq Azərbaycanda ən böyük qəti cinayətkar ölkə, demək biri də mənəm. Gəlsinlər Qarabağda döyüşdüyümə görə mənə də həbs eləsinlər, heç olmasa övladımı buraxsınlar. Cinayətkar terroristlər hamısı
gəldirlər şəhərdə, ortalıqda. Amma vətənini sevən, Qarabağı sevənləri içəri basırlar. Nə qəbahətində və ya qolumun nə qəbahəti oldu ki, orada heç bir sübutlar olmadan, heç bir sübut əldə olunmadan bunları aparıb, yəni ki, tub zonaya hansı bir xəstəlik yayma maddəsi ilə salmağın heç bir, yəni, bir adı var mı buna? Mənim oğlum əgər xəstədirsə, deməli bizim ailəmizdə 6 nəfər yaşayırıq. Onların hamısı xəstə olmalıdır əslində. Ancaq bu faktlar yoxdur axı. Yəni tək oğlum bir evdə, bir otaqlı mənzildə yaşayaraq, tək oğlum orada ayrıca formada xəstələnə bilərmi? Yəni mən də xəstəyəm onda. Yəni ki, mən də günahkaram elə bir oğul, oğul tərbiyyətim. Gəlsinlər, məni tutsunlar. Mən sırağı günləri də, yəni ki, Facebook səhifəsində demişəm onu, yəni ki, üzr istəyirəm, həddini artıq sizdən üzr istəyirəm. Yoldaşımla bərabər, mən hazıram ki, bizləri həbs eləsinlər, onları aldı, onu bıraksınlar. O cavan, yəni ki, cavan insanlar da onların həyatı qabaqdadır. Bir də Aksu Dodukun, Pelman Seyfullayev. Valla mən madə bilmirəm, mən anlayacağım. Mən onların məmurlu günahsız üçün oğlunu çəkmişlər, var da orada göndərmişdim, mənə ki, tamam, mən buradayım. Yəni, oradan çox uzaqlardayım. Çünki biz bilirik ki, oradan təxribat var, onu gördük zaman orada, yəni, zaman uşaqdır, mənim 60 yaşım var. Bəli, cəhbəçidir. Mən də cəhbəçiyim, hamı cəhbəçidir. Pelman Seyfullayev, 60 yaşında insan. Bir şey deyil, bir insan bir gün görmədə gəsməkdir, mən xanımı, ağrısında cəhbəçi olmaq yerə tutublar. Cəhbəçi sırf tutmalı, bəs 60 yaşında. Heç deyilmə, adım cəhbəçi isə səhət tutmalı. Bu da Azərbaycan. Cəhbəm, partiyaya qarşı bax, bax, haqsızlıqdır. Kim cəhbəçi isə hamısını tuturlar, bəs salam. Heç deyilmə, amma cəhbəçi isə səhət tutub aparıcaylar. Budur bax bizim ədalətimiz, bax ədalətimiz. Yəni cəhbəçilərə düşməndir bunlar. Vəssalam. Prezident özüdür də. Harda cəhbəçi bizim düşmənimizdir. 5-ci kolondur. O bunları o deyir. Vəssalam. O dedisə onun sözüylə hamısını tuturlar. Ara məsafələrinə fikir verin. Fahiş edin. Zəhmət olmasa. Sosial məsafələri gözləyək. Siz də elə siz də məsafəni qoruyun elə. Sizə də aiddir. Ən çox siz yapmışsınız. Siz az gəlin bura. Bu polislərdə, polislərə demək lazımdır ki, bizi kimsə qəbul eləsin, burada elə belə yığıncaq yığınmayaq. Yəni ki, bizim şikayətimiz var, konkret o məsələdə. Polislər də nə deyirlər, onu edir. Yox, biz nə istəyirlər ki, biz tələb ilə gəlin. Məsafələri saxlayın, xahiş edirəm. Məsafələri saxlayın. Ara məsafəsinə fikir verin. Siz də həmçinin. Sosial məsafələri saxlayın, xahiş edirəm. Qarabağ. Maska taxmışıq. Maska taxmışıq. Məsafə də saxlayın. Hamısı tutulan Qarabağ deyənləri, Qarabağ deyənləri tutulan. Biz də Qarabağın çəkilməsin. Vəssalam. Qarabağ deyənləri həbs edirəm. Ha budur günüm Azərbaycanlı. Qarabağı istəməyəsən, vəssalam. Çünki Qarabağ yoxdur, Qarabağ verirlər. Qarabağ istəyənlər düşmənlər. Düşmənlə bağlı deyil, öz oğlum da xəstə idi. Lapya, yox. Lapya, yaxşı. Dərəkdə xanım gəlir, sualını xanıma verərsən. Təklifimizə buradan eləyək. Bağlı olsun. Təklifimizə buradan eləyək. Mənə məlumat verdi ki, mən dedi danışmışam İstifak şöbəsindən, Eyvaz Həsənov, şəxsən sizi, bir də dedi, məhbusda ailələrini götürün, gedin deyir, sizi gözləyir, gedin ondan görüşün. Harada görüşəcəksiniz? İstintak şöbəsində. İstintak. 28-də, bəli, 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 28-də. Ağır cinayətlər, bəli, idarəsində, bəli. Eyvaz Həsənov. Eyvaz Həsənov. Dedi, gedin onun yanına.
gedim, gedəyin ora. Gəl, sor, gəl. Məsafə saxlayın, xahiş edirəm, sosial məsafə. Eldar Məlim. Bəli. Meydan Sevincanlı yayındasınız. Məlumat verə bilərsinizmi zəhmət olmasa? Valideynlərimiz korluqda qəbul edəcəklər. Əlbəttə. Tərəfindən İstintaq İdarəsinin rəisi Nemət Əvəzovundan əlaqə saxlamışam. Şəxsən sizi qəbul edəcək. Oldu, təşəkkür edirəm. Buyurun. Oldu, sağ olun. Sağ olun. Valideynləri kim qəbul edəcək? Harada? Baş prokurorluğun İstintaq İdarəsinin rəisi Nemət Əvəzov. Nemət Əvəzovun əlaqə saxlamışam. Şəxsən valideynləri qəbul edəcək. Hə, buyurun. Onlar yaxınları ilə görüşüb, danışıb əlaqə saxlayıb. Hə, buyursun, orada sizə izah olunur. Oldu, sağ olun. Hə, sağ olun. Sağ olun. Avros. Ha. Zəhmət olmasa yolu boşaldın, yolu boşaldın. Təməli. Eldar Məlim, siz ümumiyyətlə bu saxlanılan şəxslərə qarşı olan fiziki təzyiq, işgəncə ilə bağlı nə deyə bilərsiniz? Xanım, mən valideynlərə izah elədim. İstintaq İdarəsi rəisi Nemət müəllim Əvəzov valideynləri qəbul edəcək. Mediaya da məlumat verirlər. Tərəfimizdən zərurət yaransa mediaya məlumat verərik. Saxlanılan şəxslərdən Seymur Əhmədzadənin bundan bağlı məktubu var. Kim vəkil var? Seymur Əhmədzadənin məktubu var bundan bağlı saxlanılan şəxslərdən. Kimdədir o məktub? İctimaiyyətə yayılıb məktub. Mətbuat xidmətinin əlaqə saxlayarsa sizə ətraflı məlumat verirəm. Fiziki təzyiqlərə məruz qaldıqlarını bildirirlər. Siz nə deyə bilərsiniz bundan bağlı? Əgər onlar iddia edirsə ki, hər hansı bir şəxsə qarşı fiziki təzyiqə məruz qalıbdır, o xüsusatlar araşdırılacaqdır.